dünyada her şey geldi gederdi. İnsana kalan varlığında hürmet, yokluğunda ise rahmettir. Akşamınız hayır olsun. Bakı vaxtıyla saat 16:01 dəqiqədir. Dünya Televiziyasının birinci studiyasından canlı yayımlanırıq. Dünya Azərbaycanlıları bizi izleyir. Her vaxtınız hayır olsun. Ve her birinize teşekkür ederim ki, məhz Dünya Televiziyasına bakırsınız. Beləliklə, əziz dostlar, bugünkü programımızı açıq elan edirəm. Bugün efirimə dəvət etdiyim insanı artıq 20 ilə yaxındır ki tanıyıram. Çox yaxından tanıyıram. Bu insanın insanlığına vurğuna. Bircə onu bilirəm ki, sevgi nağılını yazan bir insandır bugünkü efirimin qonağı. Ürəyi hər zaman sevgiylə döyünən bir insandır bugünkü efirimin qonağı. Hər birinə, ətrafında olan hər bir insana, onu sevənlərə, dünya boyda sevgi arzulayan bir insandır bugünkü efirimin qonağı. Beləliklə, əziz dostlar, bugünkü efirimin qonağı sizin, bizim, hər birimizin çox gözəl tanıdığı. Və deyərdim, onu sevənlərin yaşı da yoxdur. Müxtəlif yaş nümayəndələri olan insanlar həmin şəxsi çox sevirlər. Onun kübarlığının vurğunudurlar. Bəli, bugünkü efirimin qonağı, qeyd etdiyim kimi, sizin, bizim çox gözəl tanıdığımız bir insandır. Bugün mən Könül Həbib qızı ilə üz-üzə olan şəxs Elxan Şirinovdur. Yaxşıyam, yaxşısan. Sizi gördüm, çox hoş oldum. Mən də yaxşıyam, şükür Allah'a. Gəlin eləşək, gəlin eləşək. Burada eləşin. Bəli, bəli, bəli. Hər şey, hər şey yerində, hə? İnşallah. Elxan, neçə ildir? Çox şadam, çox şadam. Heç məni demirsiniz. Elxan Şirinov bugünkü efirimin qonağıdır. Bugün mənimlə üz-üzə olan şəxs məhz bu gözəl insandır. İlxan, biz insan həmişə rast gəlir də. Başqa şey olmasa da insan rast gəlir, görüşür. Çünki idarə olunuruq da, qurban olduğum tərəfindən idarə olunuruq. Ona görə heç üz-üzə gəlmək çox geniş anlayışdır. Üz-üzə gəlmək. Elə bəlkə də biz bir neçə gün bundan qabaq üz-üzə gəldik və bugün burada görüşdük. Üz-üzə gəlmək elə belə. Yox, neçə ildir biz bir-birimizi tanıyırıq? 20 iləyə yaxın var. Çox olar. Çox olar. Çünki Azərbaycan televiziyasının vaxtından siz o vaxtı təzə kadr kimi gəlmişdiniz. Yəni, mən Azərbaycan televiziyasını uzun illər tanıdığımdan, belə deyək də, artıq bəzi kanallar yaranma momentində siz çox gec gəlmişdiniz. O, çox cavan idiniz da o vaxtı. Yəni 18 yaşım var idi. 18, hə, oy maşallah. Mən düz demişəm də, ona görə ki, mən ora gəlməklə, sizin ora gəlişiniz məndə bir hadisə kimi yadımda qalıb ki, yəni biz orada illərlə gəlirdik, illərlə oranın müxtəlif əməkdaşları ilə görüşürdük, əlaqə saxlayırdıq. Ondan sonra Könül xanım, Könül xanım Həbib qızı gəldi. O qısa müddət ərzində özü çox işləmədiniz deyəsən orada. 16 ilə yaxın. 16 ilə yaxın, hə, maşallah. Münasibətləri, o üz-üzə gəlmək, mənim bəzən bir söz alır. O söz də mənim gözümün qabağındadır, üz-üzə. Orada üz-üzə gəlməyimizlə nəyə görə şükür edirəm Allaha? Ona görə şükür edirəm ki, biz necə üz-üzə gəlmişiksə, elə bir neçə gün qabaq da eləncək üz-üzə gəldik və biz bugün burada görüşdük. 20 ilə ərzində nə dəyişdi İlxan üçün? Əslində, mənim üçün, belə deyək də, insanlığa
şamil olan, insanlığa qulluq eləyən faktorlar dəyişmədi. Heç bir, məsələn, elə bir xüsusiyyət olmadı ki, mən əlbəttə ki, belə xüsusiyyəti insanlığa aid eləyirəm, o insanlığa təsir eləsin. Forma etibarilə çox şey dəyişdi, həyat etibarilə çox şey dəyişdi, dövran etibarilə çox şey dəyişdi və bugünə rəqəmsal bir dövrə gəlib çıxdı. Amma insan xarakteri, insan münasibəti, məsələn, mən danışanda özümü nümunə götürüb, ondan çıxış eləyərək danışıram. Məndə həyata baxışım necə idisə, yəni o həyat, mən həyata baxanda mən bir başqası sizin də mənim də başa düşdüyüm formada həyata baxmıram. Əlbəttə ki, inkişaf eləmiş bir adam, daim işdə, televiziya sahəsində gündən günə mülahizələr dəyişir, insanın dünyaya baxışı məkan daxilində, televiziya məkanı daxilində müxtəlif statiyalar olur, müxtəlif verilişlər olur, müxtəlif... Amma əslində sizin də mənim də tanıdığım kimi yalnız bayaq dediyim kimi rəqəmsal ola bilər, dövran gəlsin, amma insanlığa aidiyyət, insanlıq dəyişmir. Niyə sizi sevirlər? Mən beynimə bir cavab gəlir də, niyə münasibətim isti olur, həmişə insanlarla isti olur, niyə? Sevinərək və yaxud da deyim ki, xoş bir hadisə kimi görüşüm və yaxud da kimlərləsə görüşüm və yaxud da onların mənimlə görüşüm. Mən də gedəndəmi, oturub durandamı, bəzən dünya haqqında bir xəyala dalandamı fikirləşirdim, çox fikirləşirdim və bu sualı çox verməyiblər mənə. Mən deyə bilərəm ki, heç verməyiblər mənə. Niyə sevirlər sizi? Mən onun cavabını indi tapıram. Mən yalnız onu deyə bilərəm ki, mən sevmişəm insanları, ona görə məni çox seviblər. Onu hiss eləyib. Onu hiss eləyib. Mən sizə belə deyərdim, bir kömək etmək istərdim bu sualın cavabını verməkdə. Belə ki, sizi niyə sevirlər? Düşünmün ki, mən jurnalistəm, aparıcım. Bəli, bəli. Düşünün ki, mən tamaşaçıyam. Mən sizi niyə sevirəm? Mən sizi ona görə sevirəm ki, siz səmimi insansınız. Birinci şərt. Mən sizi ona görə sevirəm ki, siz dürüst insansınız. Mən sizi ona görə sevirəm ki, siz sənətinizə böyük hörmətlə yanaşırsınız. Mən sizi ona görə sevirəm ki, siz kamera qarşısında oynamırsınız. Sizi elə Elxan Şirinov kimi tamaşaçıların qarşısına çıxırsınız. Xalqın qarşısına çıxırsınız. Bax, bu sizin xarakterinizdə olan cəhətlər gözəldir. Cəhətlər sizi tamaşaçıya bağlayır. Eyni zamanda proqramımızın əvvəlində sizin haqqınızda danışanda söylədim, sizin kübarlığınız, sizin mədəni bir insan kimi bu cəmiyyətdə özünüzə xüsusi bir hörmət qazandığınız göz önündədir. Bax, sizin kübarlığınız, sizin sözün əsl mənası, məni düzgün başa düşün, tərbiyəli insan. Bax, bu nümunəvi bir insan kimi sizi sevirlər. Mən özüm belə şeyləri əlbəttə düşünürəm və əlbəttə ki, bu xoşdur mənim üçün. Məsələn, siz bu sözləri deyirsiniz. Mən bir tamaşaçı olaraq söyləyəm. Bəli. Eyni zamanda mənim üçün əvvəllər elə bir çox vaxt olmurdu. Kiminsə rəyini soruşum, kiminsə mənim haqqımda nə düşündüyünü, hansı statiyada. İndi, məsələn, siz onu deyirsiniz, onun özü mənim üçün maraqlıdır.
maralı gəlir və onu mən özümə bir balaca hardasa kömək hesab eləyirəm ki, bu suala da cavab verə bilərəm. Çünki mənim özüm, insan özü bir aforizm var idi, orada deyir, qısası belə idi ki, insan üçüncü şərti özü haqqında düşünməməlidir. Yəni, özü deməli, üç şərt, dörd şərt var, onların ən axırıncısı sayır, sonra deyir ki, insan ümumiyyətlə özü haqqında düşünməməlidir, fikirləşməməlidir. O mənim yadıma düşür ki, haçansa, məsələn, bir gözəl bir insan, sizin kimi jurnalist bir insan mənim haqqımda düşündüyünü, məsələn, siz o 16 il orada işləmişsiniz, 20 il üst-üstə götürsən tanımaq münasibət olub, bunun özü rəy formalaşdırır insanın bəzən insan özü haqqında çox adamlar var da, elə gözəl insanlar var ki, mən məsələn, elə insanlara həmişə ali canab kimi baxıram. Ali canab kimi, mən ona görə ki, ümumiyyətlə, ali canablıq birinci faktor kimi mənim düşüncəmdə yer alıb. Məsələn, ali canablıq deyəndə mən həmişə vurğulayıram, dostlarım da çox bilirlər ki, mən belə bir söz işlədəcəm ki, bir epizod var, deyir ki, müsir, bunu keşiş deyir, deyir, müsir, siz mənə nəsə verməlisiniz. O müsir də baxır, müsir varlı hallı bir adam olur. Baxır, elə bilir ki, o nəyinsə ehtiyacı var, nəsə istəyir. Deyir ki, mənim öz yoxsullarım var. Amma o adam deyir ki, onları mənə verin. Yəni, o yoxsulları mənə verin. Mən sizdən heç nə istəmirəm ki, sizin işinizi yüngülləşdirirəm. Bu ali canablığın, deyərəm ki, ən yüksək formaları, ən yüksək forması var ki, başqalarının işlətdiyi günahların əziyyətini çəkən insanlar, başqalarının elədikləri xətalar, hardasa əzabını çəkən, belə insanlar, əlbəttə ki, bu yazıçıların əsərlərində olur, amma nə yaxşı ki, şükür Allaha ki, elə anadan olanlar, bayaq gözəl söz dediniz ki, məsələn, nizam intizamlı. Amma bəzən özüm də... Çox punktual bir insansız. Bəzən özüm də fikirləşirəm, deyirəm ki, vallax, mən... Elə birinci sinifdən nizam intizamlı olmuşam. Baxın, bu barədə sual vermək istərdim. Siz çox punktual insansınız. Həmişə, yəni mən illərdir bunu görürəm və bugün də bunu təkrarən gördüm. Siz hər zaman vaxtından qabaq gələrsiniz. Hər zaman öz işinizə həddindən artıq məsuliyyətlə yanaşarsınız. Efirə, tamaşaçılara hörmətiniz sonsuzdur. Bunu artıq tamaşaçı da görür. Gecikməzsiniz. Bu, sizin xarakterinizdən irəli gəlir, yoxsa bir müəllim olaraq, müəllim nümunə olmalıdır hər kəsə, tələbələrinə. Bəlkə bu, sizin peşənizdən irəli gəlir. Yəni, ikinci peşənizdən. Burada həmi o peşəm çox rol oynayır, həddindən artıq təsir eləyir. Eyni zamanda müəllimlik... Amma peşə və müəllimlikdən qabaq, illərlə qabaq, hətta mən deyərdim ki, sizin sözə uyğun olaraq nizam intizamlı, görürsünüz, işlədirsiniz bu sözləri. Mən onun arxasınıza fikirləşməyə başlayıram ki, bu nəyə gedib çıxır nizam intizam? Artıq mənə məqam yaradırsınız ki, özün haqqında fikirləş ki, məsələn, o qədər həyatda bu yol o qədər, məsələn, çətin olur, nə bilim, müəmmalı olur, qaranlıq tərəfləri çox olur.
ve düz yolla gitmeye mümkün değil. Eğer sen beyninde eğer neticeni hasıl eləmirsənsə, düz yaşamak istəmirsənsə veya hatta onda senin gideceğin yol daha çetinleşir. Elxan müəllim, siz özünüzü güclü insan hesab edirsiniz? Elbette. Mən özümü çok... Eğer siz deseydiniz ki, bilmirəm, bu suala cevap vermek istemiyorum. Mən sizin yerinizi cevap verəcəydim ki, siz çok güclü insansınız. Müəllimsiz. Müəllimler tez-tez her zaman imtihanda olur. Mən bilirsiniz. Ama siz özünüz de hayat karşısında imtihanda olur. Bəli, bəli, bəli. Ve o imtihanı da, belə deyək bizim dildə, dövlət imtihanı da yüksek balla bitirdiniz. Bəli, bəli. Mən onu toxunmaq istəyirəm ki, onsuz da birinci sinifdən necə tutdunsa, nizam intizamı, dərslərə hazır olmaq, hər gün gəlmək, səliqəli geyinmək, şagird illər. Çox qəribədir ki, o sonradan məsələn mən əxs elədiyim o peşə və yaxud da insanların sevgisini daha çox aydın şəkildə mənə göstərən müğənnilik elə bil ki, o birinci mənim səsimi bilmişdilər, mənlə tanışmışdılar. Artıq ikinci, üçüncü siniflərdə nəğmə dərsləri olurdu. Biz vaxtı nəğmə dərsləri olurdu və o nəğmə dərslərində artıq sinifdə oturmaq mümkün deyildi. Falan kəs müəllimin dərsidir, nəğmə dərsidir. Elxanı istəyirlər, Elxan orada bir mahnı oxusun. 10 il belə keçdi. 10 il belə keçdi, amma eyni zamanda şükür eləyirəm ki, mənim təhsilimə heç bir belə deyək də ziyanı olmadı. Ona görə ki, mən qəlbimdən gələn kövrək duyğular, o hissləri daim istəyirdim ki, göstərim, o mahnıları seçirdim, elə mahnılar oxuyurdum. Amma indiki o siz dediyiniz peşəsi baxımından, bəlkə sizin peşəniz belə sizi belə olmağa vadar eləyib və yaxud da bəlkə sizin ixtisasınız belə orada hiss eləyib görürəm ki, orada məsələn böyüyəndən sonra əgər öz ağlımla onu idarə eləməsəydim, bədi dildə desəm, emosiyalarımın arxasında ağlım dayanmasaydı, bəlkə də heç indi danışa bilməzdim. Amma belə baxanda fikirləşirəm ki, nizam intizam özü və yaxud da uşaq vaxtından populyar olmaq, dırnaq arası. Uşaq vaxtından populyar olmaq bəzən yazır ki, insanlarla qaynayıb qarışmağa mane olur ona. Ona görə ki, bəzən qıraqdan baxanda müəllimlər və yaxud da çocuklarla, uşaqlarla işləyən hər bir adam bilir ki, bir adamın başqa bir xüsusiyyəti olanda başqasından seçilir və yaxud da özü emosiyasız çox olur, fərqli kimi görünməyə çalışır. Amma çox şükür ki, 10-cu sinifi qutaranda mən artıq fikirləşdim ki, mən hara gedib hansı ixtisasları qazana bilərəm. Onlar da ingilis dili, alman dili. Bu şeyləri müxtəlif ənənə var da, o dil öyrənmək xüsusiyyətləri var. Onları sən öz üzərində çalışsan, bunları öyrənə bilərsən. Bu şeyləri mən hətta onun adını belə götürərdim də, həyat seçimi. Elxan müəllim, artıq 20 dəqiqəni biz geridə qoyduq. Mənim suallarım çoxdur. Bəli. Vaxtımız var da inşallah. Var. Amma istəyirəm o sualların heç olmasa əksəriyyətini sizə verim. Bəli. Amma indi efirimizdə reklam fasiləsi olacaq. Olur mu sizdə? Bəli. Gözəl. Gəlin reklam fasiləsi. Çox-çox qısa bir reklam fasiləsi var. Gəlin reklamlara ayrılaq. Artıq onu mən seçmirəm. Biz seçmirik onu. Bəli. Reklamlardan sonra sizinlə söhbətimizi davam edəcəyik. Hörmətli televiziya tamaşaçıları, Dünya Televiziyasına baxın. İndi hal-hazırda efirdə reklamlar olacaq. Reklamlar bitdikdən sonra Sevgi nağılını yazan Elxan Şirinovla Sevgidən söhbət edəcəyik.
Reklamlar. Firavan Park Yaşayış Kompleksinde ikinci binanın temeli atıldı. İlkin değerinden 60 aylık faizsiz kreditle menzil sahibi olun. İlkin ödeniş 2 otaklı studio menzil 7500 manat. 3 otaklı studio menzil 10.000 manat. 4 otaklı studio menzil 15.000 manat. Ünvan Duzlu Göl'ün yakınlığı. Elxan Şirinovla bugün biz üz-üzədəyik. Elxan, həyat gözəldir, yaşamaq da gözəldir. Siz yaşamaq uğrunda mübarizə apardınız. Biraz öncə söylədim, siz çox güclü bir insansınız. Həyatın o imtihanı ilə üz-üzə qaldınız. Hər şey çətin idi. 33 yaş. Gəncliyin ən çılğın bir dövrü. Popülər bir insan. Hamı tanıyır, hamı bilir və birdən-birə büyük bir problemlə üz-üzə qaldı. Səhhətinizdə problem oldu. Bəli, bəli, 33 yaşda olmuşdu. 33 yaşda. Çox çətin idi. Amma mübarizədən qalib kimi çıxdınız. Çox şükür. 33 yaş, mən hətta Moskvaya gedən zaman orada məni başa saldılar ki, 33 yaş elə belə yaş deyil. Artıq sonralar mütaliədə də bəzi şeylərə fikir verirdim ki, bu nə yaşdır, yəni insanın həyatında dönüş tamam başqa bir hal. O 33 yaşın o mənə verdiyi qəribə bir xoşbəxtlik var idi. Çox ziddiyyətli bir fikir yananırdı məndə ki, ya Rəbbim, nə yaxşı ki, məni vaxtında xəstələndirdin. 33 yaşda mən belə deyirdim. Artıq ora gedib gələndən sonra və orada bir nəfərlə də görüşdüm. Tamamilə başqa bir insan idi və onunla görüşəndən 6 ay sonra mən əməliyyat oldum. 33-34 yaşda əməliyyat olunum. Yəni 33 yaş mərhələsini keçdim. Şükür Allaha sağlam keçdim. Və eyni zamanda daim o insanın vərdiş elədiyi mütaliə, insanın dərslər və yaxud da müxtəlif elmi işlər, artıq onlarla bərabər bir adam məcbur olur, həyat dərsi keçirsən. Nə dəyişdi sizin üçün? Mənim üçün dünya demək olar ki, dəyişdi. Hər şey dəyişdi. Bəlkə də mənə stop olmasaydı o vaxtı, dayanmasaydım, bir dayanıb geri baxmasaydım və yaxud da nə oldu, niyə belə oldu, və yaxud da niyə mən saqqaldım? Çünki elə belə şey deyildi ki. Sizin saqqalmağınız bir möcüzə idi. Milyonda bir olan bir hal idi. Hətta orada mənə dedilər ki, sən xoşbəxt adamsan çox. Yəni, biz də bunu ləğv eləyəcəyik, səndə problem qalmayacaq. Allah sizi qorudu. Allah sevdiyi bəndələr. Bəli, bəli. Xalqın sevgisi, xalqın duaları sizi qorudu. Bəlkə də edirdik onda. Sağ ol, çox sağ olun. Məqam düşüb, təşəkkür eləyim də. Mən təşəkkür eləyirəm sizə. Eyni zamanda mən bəzən adi sözlərlə bir balaca fikir verəndə deyirsən ki, ola bilər səhv yaşamışam, ola bilər dünya haqqında fikirlərim biraz bayağı ola bilər. Amma heç təəssüf eləmədim. Heç vaxtı, heç nəyə heyfslənmədim mən, heç nəyə. Mən özüm haqqında heyfslənə bilərdim biraz, amma sonra deyirəm ki, yaxşı, bu yazılan kimi mən hər şeydə belə deyək də, riyazi insanları pragmatik olsaydım, hər şeydə
özümü fikirləşsəydim, onda mənim hörmətim olmazdı və yaxud da insanlarla bu münasibətdə ola bilməzdim. Elxan müəllim, siz söylədiyim kimi çox savadlı bir insansınız. İndi bizim gənclərimiz hansı ki sənətə gəlirlər, onların bir çoxları əcnəbi dildə danışırlar, əcəmi dildə mahnılar oxuyurlar. Amma həmin dönəmdə, belə deyək, ingilis dilində, digər dillərdə sərbəst danışan müğənni demək olar yox idi. Yoxsa var idi? Yox idi. Mən yadıma sala bilmirəm. Sırf peşəsi ingilis yox idi. Mənə elə gəlir. Bir... Bizlə oxuyanlar var idi o vaxt bizim deməli yəni bir həm müğənnidir, həm də sərbəst başqa bir dildə danışa bilir, başqa bir dildə mahnı oxuya bilər. Yəni biri var ki, amma xarici dillərdə işləyən əzbərləsin. Bəli, bəli. Oxusun, amma biri var onu başa düşür, rahat danışır, gözəl dili bilir. Amma yəni elə müğənni yox idi. Bugün maşallah olsun çoxdur belə müğənnilər. Bu günləri Könül xanım, bu günləri o sarıdan çox gözəl bir dövrandı. Bəli. Müxtəlif ixtisas, müxtəlif peşə, seçim bütün cavanlar üçün, uşaqlar üçün hər şey yaranıb və rəqəmsallıq onu da mən bayaq qeyd elədim ki, rəqəmsallıq sadəcə mən özüm üçün fikirləşirəm, onların çox müsbət xasiyyətlərini də görürəm və çox verilişlərdə də demişəm ki, məsələn, bizdə o xüsusiyyətlər yoxdur, bizdə də olsaydı yaxşı olardı, onların da bir qismətləri var. Amma rəqəmsallıq nöqtəyi nəzərindən mənə belə gəlir ki, o insani kateqoriyalar artıq bir balaca kənarlaşır, həssas qəlb, həssas insan, başqasına dəyər vermək, bunlar aradan çıxır. Bunlar aradan çıxır, bir insanın, belə deyək də, cavan uşaqların yalnız özü qalır. Və o rəqəmsallıqla müəyyən bir peşə, müəyyən bir ixtisas, hər şey, lap dilin özü, çox gözəl dil bilənlər var. Amma adam fikirləşir ki, bəs nə çatmır, bunlarda nə çatmır. Mən baxıram ki, nə bilim, o... Bəzilərində səmimiyyət çatmır. O səmimiyyət, o ali canablıq, o qayğı keşlik. Eyni zamanda birdən-birə tanınmaq insanı çaşdırır. Razılaşarsınız yəqin ki. İlxan, indi istəyirəm sevgidən danışım sizinlə. Danışa. Sevgidən mümkün deyil danışmayasınız. Çünki elə həyatımız başdan ayağa sevgidir. Və sevgidən də biz yaranmışıq. Proqramın başlanıcında da söylədim, niyə sizi sevirlər. Bəli, bəli. Sizi çox sevirlər. Amma siz, belə bir misal var. Deyir, mən həyatda tək qaldım, amma heç kimi tək qoymadım. Bu dahilərdən biri söylədi ki, çox gözəl deyil. Bax, o söz tamamilə sizə aid. Çox gözəl. Ona görə ki, mən bilirəm, siz tək qalmağı sevirsiniz. Amma heç kimi də tək qoymursunuz. Nəğmələriniz, maraqlı söhbətləriniz, eyni zamanda tələbələrinizlə olan o davranışlarınız, apardığınız söhbətlər, bu onu göstərir ki, mən tək qaldım həyatda, tək qalmağı istədim, tək də oldum. Amma heç kimi tək qoymadım. İndi tamaşaçı elə düşünməsin ki, tək qaldım, yəni bu insan həyatda təkdir. Xeyr, Elxan mənim çox gözəl bir ailəsi var. Onun bir oğlu var, Allah can sağlığı versin. Allah bütün uşaqlara can sağlığı versin. Gözəl ailəsi var. Sizin iki dənə oğlunuz. Mən də ikidir. Allah xoşbəxt eləsin onları. Amma Könül xanım, o təklik... İlxanın özü tək qalmağı sevir. O təklik tamam başqa təklikdir. Məsələn, bir Herman Hesse... deyəsən, alman filosofuydu, yazarıydı. Adın səhv deyə bilərəm, mütaliə eləyən dostlarım məndən tez deyərlər onun adın. Onun bir yalquzaq əsəri var, yalquzaq. Orada tənhalıq, təklik, hər şey tənhalıq, təklik başdan ayağa
görürsen ki tamam, hayattan sen bir adam kimi təsir bağışlayır adama, ama elə formada onu yazıp ki Herman Hesse, o orada axırda yekunu belə olur ki insan təkliyə çəkiləndə də öz yaradıcılığı ilə gərək çəkilsin. Hmm. Öz daxili aləmi ilə çəkilsin. İnsan, insanın öz daxili aləmi, yaradıcılığı, öz arzuları, istəkləri, insanı yaşadan o qüvvə. İlxan, mən sizi tez-tez dəniz qırağında görürüm, Xəzərin sahilində. Və orada görüşürük, salamlaşırıq, çəkilirəm, qırağa gedirəm. Görürəm, həmin vaxtı siz tək gəzirsiniz və dənizlə elə bir Xəzərlə nəyisə danışırsınız, pıçıldaşırsınız, dərdləşirsiniz, nə danışırsınız? Heç olmasa bir iki kəlmə sözləyin, nədən danışırsınız siz dənizlə, Xəzərlə? Mən onu bilirəm ki, məsələn, nə qədər, o qədər dünyalar gəlir, başında dünyalar gedir, qurursan, tikirsən, görüşürsən beynində, amma Xəzərin sahilinə gedəndə inanırsınız ki, bir saat gəzəndən sonra heç o fikirlər yadıva düşmür. Heç o təlatümlü fikirlər və yaxud da bəlkə də o progressiv fikirlərdir. Bəlkə də hansı bir nöqtəyə çatmağa kömək eləyən fikirdir. Bütün fikirlər istər mənfi olsun, istər müsbət olsun. Çünki o fiziki bir qanundur. Onu mən sonralar bir Rus akademiki var idi. O mülahizələrində deyirdi ki, insan, yəni belə sözünün mənası buydu ki, insan yeriyən zaman o hər dəfə, hər addım atanda onda bir dəfə qan dövran eləyir insanda. Hər addım atanda, ayağı yerə toxunanda o ağırlıq insanın qan dövranını bir dəfə aparır. Dedim, ha, onu yəqin ki, orada bir saat, iki saat gəzmək, gör insanın qan dövranı neçə dəfə fırlanır. Hı hı. Və o insanın qəlbini sıxan fikirlər orada gedir. İnsanın emosiyası orada gedir. Qalırsan sırf bir Allah bilsən. Ona görə rahat olursan. Rahat olursan, rahat çay içirsən, ya rahat yemək yeyirsən. Mən çox dostlarıma həmişə demişəm ki, işiniz yoxdursa əgər biraz bir saat, iki saat gəzin. O gəzmək tamam başqa şeydir. Mən ona bayaq... İnsanın ruhu dincəlir. Bax, mən bayaq 33 yaşında mən ona görə deyirdim ki, nə yaxşı məni vaxtında. Mən onu, məsələn, o fikirdə olmasaydım, yəni Allahın verdiyi o problemi elə qəbul eləməsəydim əgər, mən çox əziyyət çəkdim. Amma onun verdiyi gözəl, necə deyim, o xüsusiyyətlər, insana elə dözüm, elə başqa xüsusiyyətlər bəxş eləyir ki, yaradır ki insanda. İnsan artıq elə dünyada belə deyək də, məkər, mən axı bayaq dedim, mən insanlara baxanda 5 milyard şərti olaraq yaşı olan bir varlıq görürəm. Gör 5 milyardın içərisində neçə dəfə gəlib gedmisən sən? O qədər gəlib gedmisən, məgər mən şərti olaraq səni ramqıya salıb 50, 100, 150 və yaxud da müəyyən bir dövranda görmürəm ki səni. Səni dövriyyədə görürəm, bu həyatın dövriyyəsində görürəm ki... Bəli. Elxan müəllim, indi suallar verəcəm sizə. O sualları ən çox 3 cümlə ilə cavablandırın. Sevgiyə 1 cümlə ilə tərif verin. Sevgi nədir? Sevgi həyatdır. Sevgidə dilənmək olarmı? Şuurlu şəkildə adım dilənmək qoymazdım. Sevgidə nə bilim deyir, o qədər ünüldü, nəğmələr axdı, deyəsən ölsəm də susam deyiləm. İndi o mənada
biz qəlbimizin hökmü ilə həyatda varıqda sevgidə dilənmək olar mı? Dilemma qarşısında qalırsan. Həm də ki belə deyir ki, insan sevgidə şöhrət aramamalıdır. Sevgidə şöhrət olmur. Məsələn, ya yeganə bir vasitədir ki, məsələn, sən hər yerdə özünü başqa cür apara bilərsən. Amma sevgidə şöhrət olmur. Sevgidə demirsən ki, mən Könül xanımam, mən Elxan Şirinovam. Sən sevirsənsə, bəli. O mümkün deyil. Mümkün deyil. Növbəti sual. Sevgidə kim uduzur? Sevgidə kim uduzur? Çox yaxşı suallar seçmisən. Mən könüləm axı. Mənim qarşımdakı da sevgidə, Elxan Şirinovdur. Sevgidə kim uduzur? Kim uduzur? Səhv hərəkət eləyəndə hər iki tərəf uduzur. Amma bir nəfərin üstünə yıxım deyim ki, mənə elə gəlir ki, sevgidə sevməyən tərəf uduzur. Aydındır. Charlie Chaplin 88 il ömür yaşadı. Və o, belə bir ömrünün sonuna yaxın belə bir fikir söylədi ki, mən yağışlı havada gəzməyi çox sevirəm. Çünki yağışlı havada heç kim mənim göz yaşlarımı görmür. Nə gözəldir. Sizin necə? Elə vaxt olubmu ki, göz yaşlarınızı gizlətmək üçün ya Xəzərin sahilinə getmişsiniz, ya da yağışlı havada gəzmişsiniz? Mən çox deyim ki, etiraf edeyim ki, belə dosyana deyəcəm bunu, biraz əzazil adamam. Yəni göz yaşlar məsələsində ümumiyyətlə, amma kövrətmək ən adi söz oyunudur məndə. Mənim kövrənə bilərəm bir sözdən, kövrənə bilərəm bir gözəl hərəkətdən. Bayaq o misal çəkdim, deyir, müsyö deyir, o yoxsulları mənə verin. Yəni mən başqa şeydən kövrən mümkün deyil. Amma həyatda insanı kövrəldən yalnız alicanablıqdır. Alicanablıq qarşısında məsələn adam deyir ki, kaş onun yerinə mən olardım, mən də elə alicanab olardım. Xoşbəxt qadın bu kimin əsəridir? Xoşbəxt qadın? Deyirsiniz kömək idi. Kömək elə də. Xoşbəxt qadın sadiq kişinin şah əsəridir. Qadın nə vaxt xoşbəxt olur? Demək, kişi qadını xoşbəxt eləyə bilər də. Kişi qadını xoşbəxt edir. Hər ehtimala qarşı, istənilən halda. Yəni, istənilən halda, yəni, kişidə olan belə o göstərişlər elə olmalıdır ki, belə deyək, qadını xoşbəxt eləsin. Özünüzdən üzr istəmisiniz? Özümlə mən dəfələrlə üzr istəmişəm, amma elə məqamlarda, gizli məqamlarda öz-özümdən üzr istəmişəm, amma nə vaxtarda onu heç vaxt deyə bilmərəm. Amma olub, neçə dəfə olub öz-özümdən üzr istəmişəm. Deyirəm, mən bu məndə var, yəni bir dənə gücüm çatıb demişəm ki, sən heç olmasa məni bağışla. Aydındır. Əgər siz ağıl ilə vicdan arasında qalsaydınız, nəyə üstünlük verərdiniz? Düşünün, biz isə reklam fasiləsinə ayrılaq. Olar. Reklamlar, bizi izləyin.
Firavan Park Yaşayış Kompleksinde ikinci binanın temeli atıldı. İlkin değerinden 60 aylık faizsiz kreditle menzil sahibi olun. İlkin ödeniş 2 otaklı studio menzil 7500 manat. 3 otaklı studio menzil 10.000 manat. 4 otaklı studio menzil 15.000 manat. Ünvan Duzlu Göl'ün yakınlığı. Televiziya tamaşaçıları, Dünya Televiziyasının efirində üz-üzə proqramıdır və bugünkü efirimizin qonağı sevgi nağılını yazan bir insandır. Mən hər zaman ona bax belə müraciət edirəm. Mənim üçün əziz olan bir insan, dostum, qardaşım, illərdir biz bir-birimizi tanıyırıq, Elxan Şirinovdur. Elxan Şirinova suallar veririk və ondan o cavabları da alırıq. Siz Elxan Şirinovu düşünürəm ki, bir müğənni kimi tanırsınız, bir müəllim kimi tanırsınız, amma Elxanın özü bir filosofdur, onun çox maraqlı fikirləri olur. Reklam fasiləsində ayrılmamışdan öncə belə bir sual verdim. Dedim, Elxan müəllim, əgər bir gün siz ağılla vicdan arasında qalsaydınız, nəyə üstünlük verərdiniz? Reklamlar bitti, cavabı gəlsin. Ağılla vicdan arasında ümumiyyətlə ağıl, vicdan insanın vicdan anlayışı insanda mövcud olan bütün biliklərin məcmuudur. Bəzən fikirləşirik ki, insanın keçdiyi yol, əlbəttə ki, insanın keçdiyi yol ora şamildir. İnsanın beynində o 5 milyard il ki, insanın şərti yaşı var, o şərti yaşında olan biliklərin toplumu, məcmuu insanın vicdanıdır. Demək, siz vicdana üstünlük verərdiniz? Mən ona görə deyirəm ki, insan onsuz da bu yolu keçməlidir. Əgər bu yolu keçməlidirsə, bunda yaranacaq o vicdan yaranacaq. Bəli. Amma ağıl elə şeydir ki, o elə faktordur ki, vicdanın özünü də həll eləyir. Yalnız bir məsələdə vicdanı həll eləyə bilmir. Məsələn, mənim dostlarımdan biri bu yaxınlarda çox gözəl bir aforizm mənə yazdı, qədim bir aforizm. Və mənim beynimdə tamam başqa şey açıldı, elə bil ki. O mənə yazdı ki, deməli, hər şeyin dünyada ölçü vahidi var. Su litrlə, filan kəs metrlə, filan kəs nə ilə, bir şey nə ilə. Amma vicdandır insanın Allaha olan sevgisini ölçmək üçündür. Aydındır. Siz bir çox xanımların platonik sevgisi olmuşsunuz. Amma sizin bir sevginiz olub. Bəli, bəli. Və o sevginizin bir şah əsəri yaranıb. O da sizin oğlunuzdur. Bəli. Allah sizin uşaqları xoşbəxt eləsin. Belə bir misal var. Qorx o qəlbin kədərli titrəyişindən ki, səbəbkarı məhz sənsən. Siz bir çox xanımların o qəlbinin titrəyişi olmuşsunuz. Bəs necə oldu ki, bu xanımlar o necə deyim, sizdən sevgi almaya-almaya sevməyi davam etdirdilər? Necə oldu? Qısa, çox qısa. O sizin sualınızda o göstərilən faktorlar, ağıl, vicdan və iradə. Bunlar üç faktordur. Üç faktorda insan ruhunu əmələ gətirir. İnsanın öz ruhu üç faktordan ibarətdir. Ağıl, iradə, vicdan. Bunların üçü də şükür Allaha ki, olub. O vicdana görə, o ağla görə, o iradəmə görə o ötəri hisslərdən uzaq olmuşam, o emosional hisslərdən uzaq olmuşam. Özüm başdan əvvəl emosiyanın içərisində olmuşam.
Amma əvvəlcən bilirlər və dostlarıma xatırladıram. Axı, mən müəllimlik peşəsini seçdim. Müəllimlik peşəsi də elədir ki, sənə bir kontroldur, bir nəzarətdir. Daim öz davranışlarına nəzarət eləməlisən. Faktorları axı bilirsən, ağıl, iradə, vicdan. O üç faktorla mən dostlarımla, məni sevənlərlə düşmən kəsilmədim. Aynen. Dost olaraq qaldım. İnsan var, bu dünyaya gəlir, gedir. Hamımız bu dünyaya gəlib gedirik. Üçümüz olur dünyadan köçəndə, 7 olur, cümə axşamı 40 il. Və yavaş-yavaş unudulur. Özgələr tərəfindən, sonra da doğmalar tərəfindən. Çox təəssüflər olsun. Dünya vəfasız bir dünyadır. İnsanlar bu dünyaya gəlir, gedir. Amma yeri hər zaman boş qalır. Orada kimlər də oturmaq istəsə, yenə də o yer məhz bu dünyada olub, yaşayan, sevilən, tanınan, qəbul olunan, bu məcbur deyil məşhur bir insan olsun, fərqi yoxdur, laf belə mən olub. Hərənin həyatda öz yeri var. Önəmlisi odur ki, mən bu dünyadan getsəm belə, yerim boş qalacaq, amma orada çox adam oturmaq istəyəcək. Amma hamı da biləcək ki, o yer məhz mənim yerim idi. Düzdür? Elə gözəl fəlsəfi münasibətləriniz var. Qorxuram, hə, yox deməyə qorxuram. Deyirəm, birdən səhv eləyərəm. Yalnız o fərqli cəhət mənim öz düşüncələrimdir. Özümdə olan düşüncələrdir ki, insanın varlığı, yoxluğu, şablon məsələn ifadələr çoxdur da, şablon o qədər eşitmişik və yaxud da ona bəzən klişe də deyirlər, çiğnənmiş ifadələr də deyirlər. O çiğnənmiş ifadələr bəzən bu günləri televiziyada, radioda, hər yerdə təkrar olunur və görürsən ki, hamı deyir ki, yaxşı olmaq, səxavət, gözəl iş görmək, amma deyir, gözümü açalı bu dünyaya mən söz ilə əməli cidalda gördüm. Sözü son nöqtədə, mənzil başında, əməli həmişə mən yolda gördüm. Bu sizin cavabınızdır. Artıq proqramımızın vaxtı da bitir. Doğrudan. 30 saniyə. Sual verirəm, bəli, xeyir deyim. Suallarımla sizi yormadım. Çətin eləyirsən, mən... Suallarımla sizi yormadım. Belə məni bağışlasınlar dostlarım. Napolyonun sualın qabağında, indi onun kimi... Suallarımla sizi yormadım. Sən yormadın suallarına, maraq, eyni Aha. zamanda məni düşündürməyə... Hansı sualı məndən gözləyirdiniz? Mən o təcrüb elədiyim, bu suallar özü, mən elə belə də gözləyirdim. Aydındır. Özünüzə sual yaxşı ki, verirsiniz. Yaxşı ki, səni tanımışam. O vaxt işinə, o münasibətini də tanımışam. Özünüzə sual verirsiniz. Özümə mahnılarımla dediyim kimi, mən nə üçün bu dünya... Nə bilim? Mənə sualınız var mı? Mənim sənə sualım yoxdur. Sənə yalnız... Arzulayıram. Mənə avtoqraf verərsiniz. Sol əlimlə, bəli. Hə, buyur, buyur. Bura həmin? Bəli. Əla, əla. Hörmətli televiziya tamaşaçıları, bugünkü efirimizin qonağı Elxan Şirinov mənə belə bir avtoqraf verərkən belə bir söz yazıb, mənim əziz bacım xoşbəxt ol. Mən bugün xoşbəxt oldum ki, bugün kefrimi qonağı sizin. Həmişə belə xoşbəxt oldum. Və sonda qoy üzr istəyirəm. Qısa, çox qısa. Bağışla sevgilim, bağışla məni. Mən sənin qədrini bilə bilmədim. Sən bilmə, mən bilərəm. Mənim günahımdır o yaş, o damla. Bağışla göz yaşını silə bilmədim. Dalın gətirin. Bu dünya bağışla demək elə gözəldir, elə asandır bağışla demək. Çaş onu biz bacaraydıq. Mənim günahımdır o yaş odamla. Ardın siz gətirin. Hicranla savayı, gəlmən savayı, qayıdı dünyaya. Gəlsəydim yenə,
Ben kimi severdim, senden, sizden sevayım. Teşekkür ederim. Çok sağ ol. Ben teşekkür ederim. Çok sağ ol. Seni çok sevirim. Çok sevirim. Hamı seni sevirim. Allah seni istesin könül. Sağ ol Ezim. Senin uşaqların da xoşbəxt olsun inşallah. İnşallah toylarında da oxuyacaqsınız. İnşallah. Hörmətli televiziya tamaşaçıları, Dünya televiziyasına baxmaqda davam edin. Üz-üzə proqramının efir vaxtı bitdi. Qonağımız Elxan Şirinov idi. Onunla üz-üzə isə həmişəki kimi mən könül əvirdim. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.